Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bu gün Avpark Yaşayış Kompleksinin üst tərəfində 596 marşruta 250 metr məsafədə belə bir ev çəkib sizə təqdim edirəm. 6 qarajlı, 4 otaqdan ibarət evdir. Bu evin həyətidir, geniş bir həyəti var. Evin qarşısında da maşını da saxlamaq olar burada. O belə bir həyəti var. Ev tam təmirlidir. Yuxarıda 4 otaq, bir mətbəx, sanitar qovşağıdır. Bax. Altı padvaldır. Altı padval demək olanda hündürdür. İstifadə eləmək olar. Bax, otaqlar düzəltmək olar burada. Geniş otaqlar düzəltmək olar. Bax, fikir verirsiniz nə boyda. Plaşatkadır. Burada yaxşı ad gündə toy da eləmək olar. Kim istəsə toy qismət olsun, burada toy da eləyə bilər. Geniş bir evdir. Bax, pilləkənləri betonlandı. İndi isə qalxırıq evin içərisinə. Bu koridor hissəsidir. Solda geniş bir mətbəxdir. Xırdalanda demək olar ki, belə bir ev redki düşür. Mətbəxi görürsünüz, bir otaq boyda, zal boydadır mətbəxi. Burada yataq otağıdır, belə bir yataq otağıdır, pəncərəsi manesizdir. Burada isə ikinci yataq otağıdır, geniş. Bir dənə qapıları qalıb, qapılar da qoyulacaq. Burada sanitar qovşağıdır. Burada isə geniş üçüncü otaqdır. Burada isə dördüncü qonaq otağıdır. Gözəl təmir olunub. Bir dənə qapılar qalıb, qapılar qoyulur, plintuslar vurulur. Tam təhvil verilir. Qaz, işıq, su, sayğaçları quraşdırılıb, tam hazır vəziyyətdə evimiz qiymətləndirmə eskiz layihə satılır. Evimizin startı qiyməti 92 min manata deyilir. Mətbəx çox geniş mətbəxi var. Yenə göstərirəm mətbəxini. Pəncərələr manesizdir. Mətbəx bir otaq boydadır. Kim istəsə aşağıda nömrəni qeyd edəcək, gəlib əlaqə saxlaya bilər. Sağ olun, Allah'a emanet.